Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalan şəhərində, Prospekt yolunun kənarında, 5 nömrəli məktəbin yanında 3 otağa düzəlmə, əla bir mənzil çəkib təqdim edəcəm. Bura mənzilimizin giriş hissəsidir, giriş qapısıdır. Deməli, evə daxil olduqda sağ tərəfdə yerləşir evin yataq otağı. Yataq otağından balkona çıxışı var, bir balkonu var, binamız tam yaşayışlıdır, istilik sistemi kombidir, qazı, suyu, ışığı, bütün kommunallar mövcuddur. Bu yer gördüyünüz istipoldur. Burada evin yerləşir, deməli, qonaq otağı. Binamız 7 mərtəbəlidir, mənzilimiz 3-cü mərtəbədə yerləşir. Lifti var, mövcuddur. Burada yerləşir, deməli, sanitar qovşağı, bir geniş sanitar qovşağı mövcuddur. Evin yataq otağıdır. Keçirik buradan da yataq otağından evimizin mətbəxinə. Belə bir geniş, səliqəli mətbəxi var. Dəyərli dostlarımız, qiymət açıqlama bölməsində qeyd olunacaq. Vaxtlar bizə dönsün. Sağ olun, salamat qalın.